Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. Deməli, bildiyiniz kimi 2009-2023-cü illər aralığında Dövlət İmtahan Mərkəzinin keçirdiyi sınaq və qəbulların izahına baxırıq. Və 2009-cu ildən başlamışıq üzvü tərəfə sınaqları, qəbulları izah edə-edə artıq gəlib 2017-ci ilə çatmışıq. Və bugün 7 may 2017-ci il tarixində keçirilən qəbul imtahanının suallarının izahlarına baxacaq. 7 may 2017-ci il tarixi mənə belə deyək ki, çox doğma, çox yaxın bir tarixdir. Nəyə görə? Çünki 7 may 2017-ci il tarixində məhz özüm qəbul imtahanında iştirak etmişəm və həmən gün, həmən tarix bugünkü kimi gözümün önündədir, bugünkü kimi ağlımdadır. Gözəl bir imtahan idi, yəni İstədiyimiz nəticəni əldə etmişdik, artıq universitetə qəbul olduğumuzu az çox hiss edirdik. Sonradan şükürlər olsun ki, yəni istədiyim ixtisas üzrə, yəni fizika müəllimliyi istəyirdim, fizika müəllimliyi üzrə də yolunu davam etdirə bildim. Ümid edirəm ki, bu videonu izləyənlər, hər kəs, yəni çəkdiyiniz vəziyyətlər yerdə qalmaz. İnşallah ki, ürəyiniz istəyən ali məktəblərə qəbul olarsınız və istədiyiniz ali təhsili alarsınız. Sizə bu yolda uğurlar arzu edirəm. Və artıq başlayaq fizikanın birinci sualı ilə, yəni 26-cı sualla. Burada deyir ki, üfüqi səth boyunca hərəkət edən cismə təsir edən sürüşmə, sürtünmə qüvvəsi hansı istiqamətdə yönəlir? Sürüşmə, sürtünmə qüvvəsi hərəkətin əksinə yönəlir. Burada cismin sürətinin istiqamətini sağ tərəfə doğru veribsə, ona təsir edən sürüşmə, sürtünmə qüvvəsi sol tərəfə doğru yönəlməlidir. Yəni, iki istiqamətində yönəlməlidir, deyərik B variantı olar sualımızın cavabı. 27-ci sualda. Bir cins maqnit sayəsində yerləşdirilmiş Wilson kamerasına alfa zərrəcik daxil olur və M çevrə qövsü üzrə hərəkət edir. Həmin sürətlə bu sahəyə daxil olan proton hansı trayektoriya üzrə hərəkət edər? Birinci növbədə alfa hissəciyində protonun da yükünün müsbət olduğunu qəbul edirik. Yəni, əgər burada M qövsü üzrə alfa hissəcik hərəkət edirsə, proton da həmən istiqamətdə hərəkət etməlidir. Yəni, M-in, yəni alfa hissəciyin sağ tərəfə doğru meyl etdiyini görürük, proton da sağ tərəfə doğru meyl edəcək. Sadəcə 4 istiqamətindəmi, 5 istiqamətindəmi bunu düşünmək lazımdır. İndi necə düşünək bunu? Birinci növbədə maqnit sayəsində yüklü zərrəciyə Lorentz qüvvəsi təsir göstərir və müəyyən çevrə cızır. Trayektoriyası çevrə olur. Şimdi bu çevrənin radiusunu tapmaq üçün R bərabərdir MV bölünsün QB düsturundan istifadə edirik. Alfa hissəcik üçün deməli, alfa hissəcik bilir ki, helium nüvələri selindən ibarətdir və alfa üçün yazıram 2-4 helium. Alfa yox, 2-4. Deməli, alfa hissəcik üçün helium yazıram. Proton üçün isə 1-1 proton yaza bilərəm. İndi burada kütlə ədədinin yük ədədinə nisbəti. Helium üçün baxıram. Məsələn, helium üçün 2 bölün, daha doğrusu 4 bölünsün 2. Yəni, helium üçün yazsam R bərabərdir. 4 bölünsün 2, V bölünsün B bərabərdir. 4-ü 2-yə bölərəm, 2V bölünsün B taparam. Sonra bu alfa hissəcik üçün doğrudur. Bəs proton üçün hesablayanda necə? Proton üçün hesablasam, kütlənin yerinə, baxın, protonun kütlə ədədinin yerinə 1, yük ədədinin yerinə də 1 verilib. Onda 1 bölü 1, V bölünsün B yaza bilərəm. Fikir versəm görürəm ki, burada alfa hissəcik üçün 2V bölünsün B yazmışdıq, proton üçün isə 1V bölünsün B yazdıq. Yəni, protonun cızdığı çevrənin radiusunun daha kiçik qiymətə sahib olduğunu görürük. Alfa hissəciyin cızdığı çevrənin radiusu isə daha böyükdür. Ona görə, alfanın cızdığı çevrə bu şəkildədirsə, protonun cızdığı çevrə daha kiçik olmalıdır. Çünki radiusu daha kiçikdir. Onda protonun cızdığı çevrə 5 istiqamətindəki kimi olmalıdır. Yəni, burada 27-ci sualımızın cavabının C variantı olmuş olduğunu görürük. 28-ci sualda deyir ki, 20 qram alüminium kristallaşdıqda nə qədər istilik miqdarı ayrılar? Deməli, alüminiumu əritmək üçün lazım olan istilik miqdarı ilə
Alüminium kristallaşanda ayrılan istilik miqdarı bir-birinə bərabərdir və düstur Q bərabərdir lambda vurulsun M şəklində müəyyən olunar. Buradan Q bərabərdir lambdanın qiyməti 3,9 10 üstü 5. Bunu yazıram. 3,9 10 üstü 5. Kütlənin qiymətini 20 qram verib. 20 qram demək 1000-də 20 kilogram, yəni 100-də 2 kilogram deməkdir. Bunu da 2 10 üstü mənfi 2 yaza bilərəm. Bunu yazıram. Bunda 2 10 üstü mənfi 2 bərabərdir. 3,9-u 2-yə vuraram. 7,8 olar. Vurulsun. 10 üstü 5, 10 üstü mənfi 2. Üstlər toplanar, 10 üstü 3 olar. 7,8, 10 üstü 3 joul və yaxud da bunu 7,8 kilo joul deyə bilərik. Çünki 10 üstü 3 kilo deməkdir. 7,8 kilo joul alarıq. B variantı olar sualın cavabı. 29-da deyir ki, 3 mühitdə şüaların yolu göstərilmişdir. Mühitlərin sındırma əmsalları arasında hansı münasibət doğrudur? Deməli, biz bilməliyik ki, 2 dənə mühit varsa, bu da bu mühitləri ayıran səthə çəkilən perpendikulyardır. 2 dənə mühit varsa və burada şüa düşürsə, baxın, düşən şüanın istiqaməti bu şəkildədirsə, məsələn, tutalım ki, normalda bu şəkildə getməlidir, yoluna davam etməlidir, əgər sınmasa. Yox, əgər sınırsa, məsələn, N1, burada deyim N2. Əgər birinci mühitin sındırma əmsalı ikinci mühitdən böyükdürsə, yəni N1 böyük N2-dirsə, o zaman bucaq get-gedə artır. Bunu necə yadımızda saxlayaq? Bax, normalda birinci mühitin sındırma əmsalı ikinci mühitdən böyükdür. Sındırma əmsalı harada böyükdürsə, şua orada yaxın olur. Necə ki, həyatda güclü olan insanların, imkanlı olan insanların yanına daha çox insan yaxınlaşır, zəif olan insanın ətrafında bir o qədər insan olmur. Eyni şəkildə də burada şua üçün deyə bilərik. Yəni, hansı mühitin sındırma əmsalı böyükdürsə, o mühitə yaxınlaşır. O mühitdəki perpendikulyara yaxınlaşır. Amma hansı mühitin ki, sındırma əmsalı kiçikdir, orada uzaqlaşır. Yəni, normalda yolu bu şəkildə idi, gəldi biraz uzaqlaşmalıdır. Çünki daha zəif bir mühitə keçdi. Daha sındırma əmsalı kiçik olan bir mühitə keçdi. Onda buradakı perpendikulyardan uzaqlaşmalıdır. Yəni, yolu təxminən bu şəkildə olmalıdır. Eyni söhbəti burada da desək. Baxın, normalda yolunu çəkin. Görün ki, normalda yolu hansı tərəfədir. Bax, bu tərəfə doğrudur normalda. Belə getməli idi. Yəni, belə deyək də, şua gəlirdi buradan. Dümdüz getsəydi, bax, bu şəkildə gedərdi. Düz getsəydi. Amma fikir verirəm ki, buradakı perpendikulyardan uzaqlaşıb, yəni düz getmək əvəzinə uzaqlaşıb, deməli zəif bir mühitə keçib deməkdir. Onda deyərəm ki, birinci mühit daha güclü idi ikinci mühitdən. Üçüncü mühitə keçdikdə isə perpendikulyardan daha da çox uzaqlaşıb, onda üçüncü mühit ən zəif mühitdir deyə bilərəm. N1, N2, N3 şəklində sıralanar və sualımızın cavabı B variantı olmuş olar. Devam edirik 30-cu sualla. Burada deyir ki, verilmiş konturda cərəyanın dəyişmə sürəti 2 dəfə azalıqda bu konturda yaranan öz-özünə induksiya elektrik hərəkət qüvvəsi necə dəyişər? Deməli, öz-özünə induksiya elektrik hərəkət qüvvəsi üçün epsilon bərabərdir mənfi L delta I bölü delta T deyirəm. Əslində, burada öz-özünə induksiya elektrik hərəkət qüvvəsinin modulu deməlidir. Yəni, ədədi qiyməti maraqlıdır bizə. Burada cərəyan şiddətinin dəyişmə sürəti 2 dəfə azaldıqda, yəni bu hissə 2 dəfə azalarsa əgər, buradakı elektrik hərəkət qüvvəsinin qiyməti də 2 dəfə azalmalıdır. Çünki düz mütənasib asılı olduğunu görürük. Cərəyan şiddətinin dəyişmə sürəti dediyi, bax bu delta I bölü delta T bütöv şəkildədir. Yəni əgər bura bütöv şəkildə 2 dəfə azalırsa, o zaman elektrik hərəkət qüvvəsi də 2 dəfə azalmalıdır deyərik. 31-ci sualda metal sfera müsbət Q yükünə malikdir. O, A, B, S nöqtələrində elektrostatik sahənin potensialları arasında hansı münasibət doğrudur, deyir. Sferanın mərkəzində və səthində, istənilən yerdə, yəni burada O nöqtəsi, A nöqtəsi və səthi, B nöqtəsi, bu nöqtələrdə potensiallar bir-birinə bərabərdir. Kürənin daxilində istənilən yerdə potensiallar bir-birinə bərabərdir. Lakin kürədən uzaqlaşdıqca potensial azalır. Yəni biz deyə bilərik ki, O nöqtəsinin potensialı, A nöqtəsinin potensialı, B nöqtəsinin potensialı
bir-birinə bərabərdir. Lakin S nöqtəsinin potensialı buradakılardan kiçikdir. Onda 31-ci sualımızın cavabının A variantı olmuş olduğunu görərik. 32-ci sualda Virgins magnet sahəsində magnet induksiyasının qüvvə xətlərinin əksi istiqamətində daxil olan elektron necə hərəkət edər? Baxın, elektrik sahəsinə demir, magnet sahəsinə deyir. Burada biraz diqqətli olmaq lazımdır. Əgər elektrik sahəsinin istiqamətində və ya əksinə daxil olsaydı, başqa cür olardı. Amma magnet sahəsi istiqamətinin, qüvvə xətlərinin əksi istiqamətində, yəni bu istiqamətdə daxil olduğunu deyir elektronun. Şimdi, magnet sahəsində yüklü zərrəciyə Lorentz qüvvəsi təsir göstərməlidir. Lorentz qüvvəsinin düsturu da QVB sinus alfa şəklində müəyyən olunur. Burada V-nin istiqaməti ilə, sürətin istiqaməti ilə induksiyanın istiqamətinin bir-birinə əks olduğunu, yəni aralarında 180 dərəcə olduğunu görürük. Bir-birlərinə paralel yönəldiklərini görürük. Sinus 180 dərəcədə də 0 alır. Sinus 180-də 0 aldığından dolayı buradakı Lorentz qüvvəsi 0-a bərabər olmalıdır. Yəni bu yüklü zərrəciyə, başqa sözlə bu elektrona qüvvə təsir göstərməz. Əgər qüvvə təsir göstərmirsə, yəni F bərabərdir 0-dırsa, Newtonun birinci qanunu xatırlamaq lazımdır. Cismə başqa cisimlər təsir etmirsə və ona edilən təsirlər bir-birini tarazlaşdırırsa, o ya sükunətdə olar, ya da düz xətli bərabər sürətli hərəkət edər. Davam edirik 33-cü sualla. Verilmiş kondensatorun tutum müqavimətinin dəyişən cərəyanın tezliyindən asılı qrafiki hansıdır? Tutum müqaviməti üçün xs bərabərdir 1 bölünsün omega s düsturundan istifadə etməliyəm. Bərabərdir 1 bölünsün omeqanın yerinə 2 pi-ni yazmalıyam, s-ni də burada saxlamalıyam. Və buradan görürük ki, kondensatorun tutum müqaviməti kondensatorun tutumu ilə tərs mütənasib asılıdır. Eyni zamanda tezliyi ilə tərs mütənasib asılıdır. Çünki məxrəcdə yerləşir deyə bilərik. Deməli, 33-cü sualımızın cavabının D variantı olmuş olduğunu görürük. Davam edirik 34-cü sualla. Maddi nöqtənin eyni bucaq sürəti ilə hərəkətində xətti sürətin çevrənin radiusundan asıllıq qrafiki hansıdır? Deməli, bucaq sürətinin eyni bucaq sürəti ilə dediyi üçün bucaq sürətinin sabit olduğunu qəbul edirəm. Onda omega üçün yazırıq. Omega bərabərdir V bölünsün R. Buradan biz V-ni tapsaq, V bərabərdir omega vurulsun R yaza bilərik. Bucaq sürəti əgər sabitdirsə, o zaman xətti sürət çevrənin radiusu ilə düz mütənasib asılıdır. Düz mütənasib asılıq qrafiki də burada D variantında verilmişdir. 35-də sərbəst elektromaqnet rəqslərinin baş verdiyi konturda cərəyan şiddətinin amplitud qiyməti IM-dir. Kondensatorun enerjisi sarğacın enerjisindən 8 dəfə çox olan anda cərəyan şiddətinin ani qiymətini hesablayın. Deməli, deyir ki, kondensatorun enerjisi, yəni kondensatorun elektrik sahə enerjisi var. Deyir ki, sarğacın enerjisindən 8 dəfə çox olanda, sarğacın isə maqnet sahə enerjisi var və maqnet sahəsinin enerjisindən 8 dəfə çox olduğunu deyir. Kondensatorun elektrik sahə enerjisi ilə sarğacın maqnet sahəsinin enerjiləri cəmi tam enerjini verir. Yəni, biz elektrik sahə enerjisinin üzərinə maqnet sahəsinin enerjisini gəlməklə tam enerjini tapa bilərik. O zaman gətirək elektrik sahə enerjisinin yerinə 8 dənə maqnet sahə enerjisini yazaq. Yazıram 8 Vm, üstə gəlinsin. Vm bərabərdir V tam, yəni tam enerji. 8-ə 1 gələndə 9 olar. 9 Vm bərabərdir V tam. Buradan sonra artıq bir şey yazmağımız lazımdır. Nə yazacaq? 9. İndi bizə cərəyan şiddətindən söhbət gedirsə, burada maqnet sahəsinin enerjisi üçün Li kvadratı bölünsün 2 yaza bilərəm. Bərabərdir. Tam enerji isə cərəyan şiddətinin maksimal qiymətinin kvadratı ilə mütənasibdir. Yəni, tam enerjinin yerinə Li maksimalın kvadratı bölünsün 2 yazmalıyam. Buradakı L, buradakı L, buradakı 2, buradakı 2 getdi. Geriyə qaldı 9i kvadratı bərabərdir im kvadratı. Buradan cərəyan şiddətinin ani qiyməti üçün, yəni i-nin kvadratı üçün bərabərdir im kvadratı bölünsün 9 yaza bilərəm. Buradan i-nin özünü tapsam, yəni burada kvadratlar olduğu üçün kök altına alaram, nəticədə im bölünsün 3
cavabımız olar. Yəni 35-ci sualımızın cavabının A variantı olmuş olduğunu görürük. 36-cı sualda hansı qrafik ideal qaz molekullarının istilik hərəkətinin orta kvadratik sürətinin qazın mütləq temperaturundan asılılığına uyğundur? Orta kvadratik sürət üçün V bərabərdir kök altında 3RT bölünsün M yaza bilərəm və burada molyar kütlənin sabit olduğunu deyir. Molyar kütlə sabit, universal qaz sabiti sabit. Görürəm ki, orta kvadratik sürət temperaturla kök altı bir asıllığı var. Yəni, Y variantı olmalıdır sualımızın cavabı. Həmişə qarışdırılan bir şeyi nəzərinizə çatdırım burada. Mən özüm də çox qarışdırırdım vaxtı ilə. Burada orta kvadratik sürət deyəndə elə bilməyin ki, sürətin kvadratı nəzərdə tutulur. Bunun adı belədir, orta kvadratik sürət. Yəni, orta kvadratik sürət deyəndə sürətin kvadratı nəzərdə tutulmur. Bu, V sürəti nəzərdə tutulur və ifadəsi də kök altında 3RT bölünsün M şəklindədir. Davam edək 37-ci sualla. Burada deyir ki, cismə təsir edən qüvvələrin əvəzləyicisi sıfıra bərabər olduqda cismin impulsunun modulunun zamandan asılı qrafiki hansıdır? Bayaq da demişdik ki, Newtonun birinci qanununa görə cismə başqa cisimlər təsir etmirsə və ya ona edilən təsirlər bir-birini tarazlaşdırırsa, o ya sükunətli olar, ya da düzxətli bərabər sürətli hərəkət edər. Yəni, buna düzxətli bərabər sürətli hərəkət etməsi üçün qrafik bu şəkildə olmalıdır. Və ya başqa dilindən necə deyə bilərik? Qüvvələrin əvəzləyicisi deyir ki, sıfır olduqda. Yazıram, əvəzləyici qüvvə bərabərdir, kütlə vurulsun, təcil. Kütlə sıfıra bərabər ola bilmədiyindən dolayı, əgər əvəzləyici qüvvə sıfırdırsa, o zaman təcil sıfırdır deyə bilərik. Yəni, yazıram, A bərabərdir, sıfır. Bəs təcil nə deməkdir? Təcil sürətin vahid zamanda dəyişməsi deməkdir. Yəni, delta V bölü delta T deməkdir. Əgər bu təcil sıfıra bərabərdirsə, o zaman mən deyə bilərəm ki, burada delta V sıfıra bərabərdir. Bax, sürət sıfıra bərabərdir demirəm, sürətin dəyişməsi sıfıra bərabərdir. Yəni, başlanğıcda 5-dirsə, sonda da 5-dir. Başlanğıcda 6-dırsa, sonda da 6-dır. Dəyişmə sıfır olsun deyə. Yəni, sürətin dəyişmədiyini görürük. Sürət dəyişmirsə, o zaman impuls da dəyişməz. Çünki P bərabərdir, M vurulsun, V-dir. Sürət dəyişmirsə, impuls da dəyişmir. Nəticədə A variantı olur. Sualımızın cavabı. 38-də deyir ki, müəyyən hündürlükdən üfüqi istiqamətdə atılmış cisim üçün hansı fiziki kəmiyyətin qiyməti sıfıra bərabərdir? Deməli, burada cismin çəkisi olmalıdır. Nəyə görə? Çəki bilirik ki, P bərabərdir. Əgər cisim aşağı doğru düşürsə, aşağı doğru gəlirsə, çünki müəyyən hündürlükdən atıldı, baxın, bu şəkildə tutalım ki, hündürlükdən atıldı, cisim aşağı doğru düşür. O zaman bunun çəkisi M, J çıxılsın A düsturu ilə müəyyən olunur. Bəs buradakı təcil hansı təcildir? Bu cisim aşağı doğru sərbəst düşmə hərəkəti icra eləyir və nəticədə bunun təcili elə sərbəst düşmə təcilinə bərabərdir. Onda yazıram P bərabərdir, M vurulsun, J çıxılsın, A-nın yerinə də J yazıram. Bərabərdir. J-dən J çıxaram. 0 olar, yəni çəki 0-a bərabər olar deyərəm. 39-da elektrik yükü yoxdur deyir. Burada foton olmalıdır. Fotonun elektrik yükü yoxdur. Protonun bu şəkildə yazıq. Proton 1-1 və yaxud da pozitron elektron nəqsidir. Yükü var. Elektronun zaten yükü var. Alfa zərəcəyin, məsələn, 2-4 heliumdur. Alfa zərəcəyin yükü var. Amma fotonun yükü yoxdur deyirik. 40-cı sualda sarğacın induktivliyi 3 dəfə azaldıqda konturdakı cərəyan şiddətini necə dəyişmək lazımdır ki, onun maqnet sahəsinin enerjisi 27 dəfə artsın. İndi induktivlik var, maqnet sahəsinin enerjisi var, bizdən cərəyan şiddətini soruşur. V bərabərdir Li kvadratı bölünsün 2. Maqnet sahəsinin enerjisi 27 dəfə artır. Aha. Cərəyan şiddətini necə dəyişmək lazımdır? Mən buradan gətirim cərəyan şiddətini tapım. Onda yazaram, i-nin kvadratı bərabərdir. L aşağıda, 2v-də yuxarıda. i-nin özünü tapsam, i bərabərdir. Kök altında 2v bölünsün L. İndi, sarğacın induktivliyi 3 dəfə azalıb, maqnet sahəsinin enerjisi isə 27 dəfə artıb deyir. Kök altında 2v bölünsün L düsturu təzdən yazıram. Maqnet sahəsinin enerjisi 27 dəfə artmaq, buranı 27-də vurmaq deməkdir. Sarğacın induktivliyinin 3 dəfə azalması, buranı 3-ə bölmək deməkdir. Nəticədə bu 3 yuxarı qalxar.
Yəni bölünsün olduğu üçün qalxacaq yuxarı və burada olacaq 27 vurulsun 3. Şimdi 27-ni 3-ə vuraram. 81 olar. Burada kök 6 olduğu üçün 81-dən də kök 9 çıxar. Yəni cərəyan şiddətinin 9 dəfə artacağını görmüş oluruq. D variantı. Cisim maye səthində üzür. Bu cismin sıxlığı 2 dəfə kiçik olan digər mayenin səthində üzərsə, ona təsir edən Arximet qüvvəsi və cismin maye batan hissəsinin həcmi necə dəyişər? Baxın, belə düşünməliyik. Deyir ki, cisim mayenin səthində üzür. Sonra ikinci halda deyir ki, digər mayenin səthində üzür. Yəni bu tutalım ki, birinci mayedir. Burada cisim üzür. İkinci mayeyə gətirdik. İkinci mayede də üzür. Ama ikinci maye bu cismin sıxlığı 2 dəfə kiçik olan mayeyə batırdıq. 2 dəfə kiçik olan mayede biraz daha çox batacaq. Baxın, üzür deyirsə, bunun ağırlığı tutalım ki, 10 Newton ağırlığı var. Yəni 1 kilogram kütləli cisimdir, 10 Newton ağırlığı var. Buna üzürsə, aşağı doğru 10 Newton təsir edəndə yuxarı doğru da 10 Newton təsir etməlidir ki, bu cisim üzsün. Yəni yuxarı aşağı doğru getməsin. Yəni ağırlıq qüvvəsi ilə Arximet qüvvəsi bir-birinə bərabər olmalıdır. İkinci mayeyə salanda burada da cismə təsir edən ağırlıq qüvvəsi 10 Newtondur. Yəni cismin kütləsi dəyişmədi. 1 kiloqramdı, onda ağırlığı da dəyişmədi. 10 Newtondur. Onda burada da təsir edən Arximet qüvvəsi 10 Newton olmalıdır. Hər ikisində təsir edən Arximet qüvvəsinin 10 Newton olduğunu görürük. Yəni Arximet qüvvəsi dəyişməz. Bəs cismin maye batan hissəsinin həcmi necə dəyişər? Arximet qüvvəsi üçün yazıram ρ maye vurulsun V batan vurulsun J. İndi burada diqqətli olmaq lazımdır. Cismi deyir ki, sıxlığı 2 dəfə kiçik olan digər mayenin səthinə. Yəni sıxlığı 2 dəfə kiçiltdik, sıxlığı azaltdıq. Mayenin sıxlığı azalırsa, o zaman batan hissənin həcmi artmalıdır. Çünki buradakı Arximet qüvvəsi dəyişməyəcək. Arximet qüvvəsi dəyişmədiyi üçün biri azalanda digəri artmalıdır. Yəni daha çox batmalıdır. Cismin mayeyə batan hissənin həcmi artmalıdır. Burada deməli Arximet qüvvəsi dəyişməz, batan hissənin həcmi 2 dəfə artar. Nəticədə Y variantı olar sualımızın cavabı. 42-ci sualda deyir ki, iki paralel cərəyanlı naqil arasındakı maqnet qarşılıqlı təsir qüvvəsinin istiqaməti hansı şəkildə düzgün göstərilmişdir? Cərəyanların hər birinin eyni istiqamətli olduğunu görürük, yəni ikisi də yuxarı doğrudur. Cərəyanlar əgər eyni istiqamətlidirsə, o zaman bir-birlərini çəkərlər, bir-birlərini cəzb edərlər. B variantı olar sualımızın cavabı. 43-də verilmiş sarğacdan keçən maqnet selini 3 dəfə azaltdıqda onun induktivliyi necə dəyişər? İnduktivlik maqnet selindən asılı deyil. İnduktivlik dediyimiz L bərabərdir mü 0 n mü 0 n kvadratı L bölünsün S şəklində müəyyən olunur. Yəni bunlardan asılıdır. İnduktivlik dediyimiz maqnet selindən asılı deyil. Yəni dəyişməz A variantı olar sualın cavabı. 44-də hansı cihazların köməyi ilə elastiklik qüvvəsinin işini müəyyən etmək olar? İş dediyimiz A bərabərdir F vurulsun S-dir. Elastiklik qüvvəsini müəyyən etmək üçün dinamometr lazımdır. Yer dəyişməni müəyyən etmək üçün xətkeş lazımdır. Yəni dinamometr və xətkeş olmaqla belə deyək ki, işi müəyyən etmək olar. Nəticədə Y variantıdır sualın cavabı. 45-də SD bölünsün epsilon S ifadəsi hansı fizik kəmiyyət müəyyən olunur deyir. S-nin yerinə yazıram epsilon. Epsilon 0 S bölünsün D. Bunu S-nin yerinə yazdıq. Geri qalanlarda olduğu kimi köçürürəm. D-ni, epsilonu və S-i olduğu kimi köçürdüm. D-lər getdi. Epsilonlar getdi. S-lər getdi. Burada epsilon 0 elektrik sabiti adlanır. A variantıdır sualın cavabı. 46-da deyir ki, riyazi rəqqasın rəqs tezliyinin vahidi. Tezliyin vahidi hertzdir. Yəni saniyə üstü mənfi 1 hertz bu tezliyin vahididir. 47-də kvadrat formalı naqilin A və B nöqtələri cərəyan mənbəyinin qütblərinə qoşulmuşdur. Cərəyan şiddətlərinin nisbətini hesablayın. Deməli, A nöqtəsindən başlayırıq, yuxarı doğru gedirik, gəlirik B nöqtəsinə. Bax bu şəkildə. Bu izlədiyimiz yol, yuxarıdan izlədiyimiz yol, baxıram ki, naqilin hər bir tərəfinə L desəm. Burada L qədər, burada L qədər, burada L qədər. Onda görürəm ki, 3 dənə L qədər yol gedib. Aşağıdan isə bir dənə, bax bu A nöqtəsindən B nöqtəsinə gələndə, buradan isə bir dənə L qədər yol gəldiyini görürəm. Onda yuxarıdan gedəndə 3 L qədər, aşağıdan gələndə L qədər. Yəni, yuxarıdakı müqavimətə, R2 müqaviməti desəm, R bərabərdir, bilirik ki, ρ L bölünsün S-dir. Yəni, uzunluqdan düz mütənasibdir. Onda yuxarıdakı müqavimətə 3 R qədər desəm, aşağıdakı müqavimətə R qədər deyə bilərəm.
İndi buradan cərəyanların nisbətini tapaq. I1 bölü I2 bərabərdir. I bərabərdir U bölünsün R düsturuna görə müqavimətdən tərs mütənasib olduğunu görürəm. Yazıram R2 bölünsün R1 bərabərdir. R2-nin yerinə 3R yazıram, R1-in yerinə də R yazıram. R-lər gedəndən sonra 3 qalır cavabımız. Yəni I1 bölü I2 nisbəti 3-ə bərabərmiş. Davam edirik 48-ci sualla. Deyir ki, düzxətli bərabər yavaşlayan hərəkət zamanı hansı ifadələr doğrudur? Düzxətli hərəkətdə sürətin, baxın, bu burada sürətin üzərində vektor verməsi sürətin qiymətinin və istiqamətinin dəyişmədiyi anlamına gəlir. Halbuki, yavaşlayan hərəkətdə sürətin qiyməti dəyişir. Deməli, bu doğru deyil. Amma təcilin qiymət və istiqaməti dəyişmir, bu doğrudur. Çünki düzxətli bərabər yavaşlayan hərəkət bərabər təcilli hərəkətin bir növüdür. Sürət və təcil vektorları eyni istiqamətdə yönəlir. Xeyr, yavaşlayan hərəkətdə sürət və təcil vektorları əks istiqamətdə yönəlməlidir. Onda 2 və 4 olmalıdır sualımızın cavabı. 49-cu sualda deyir ki, 100 dərəcə Selsi temperaturda götürülmüş 100 qram su buxarı kondensasiya olunduqda və alınan suyun temperaturu 50 dərəcə Selsiyə qədər azaldıqda nə qədər istilik miqdarı ayrılır? Deməli, burada 2 dənə Q tapacaq. Q1 bərabərdir L vurulsun M, Q2 isə SM delta T. Çünki burada həm kondensasiya prosesi var, burada ayrılan istilik miqdarına L vurulsun M ilə tapacaq, həm də temperaturun dəyişməsi var, burada ayrılan istilik miqdarında SM delta T ilə tapacaq. Onda yazaram Q bərabərdir. Bu ikisinin toplamı L vurulsun M, üstə gəlinsin SM delta T bərabərdir. Buradan kütləni mötərizə xaricinə çıxartsam, L üstə gəlinsin S delta T deyə bilərəm. Bərabərdir. Kütlənin qiymətinin 100 qram olduğunu deyir. Bu 100 qram 0,1 kilogram deməkdir. Vurulsun. L-in qiymətini verib 2,3 10 üstü 6. Bunu mən yaza bilərəm 23 10 üstü 5 kimi. Üstə gəlinsin. S-nin qiymətini verib 4200. Temperaturda 100-dən 50-yə dəyişib. Yəni 4200 vurulsun 50. O da belə deyək də elə bil ki 100-ə vursaq, sonra 2-yə bölsək 50-ni 100 bölü 2 kimi yaza bilərəm. Bu 50-ni yazacağım 100 bölünsün. 100 bölünsün 2 kimi. Deməli, belə deyərik, 10 üstü neçə olur? 1, 2, 3, 4. 42, 10 üstü 4. 2-yə də böləndə 21, 10 üstü 4 olar. 21, 10 üstü 4 və yaxud da ki, 2,1, 10 üstü 5 deyə bilərəm. Bərabərdir. Niyə 10 üstü 5 dedim? Çünki bunları toplaya bilim deyə. 0,1 yazdım əvvəldə. 23, 10 üstü 5, burada da 2,1, 10 üstü 5, bu da 25,1. 23-ə 2,1 gələndə 25,1 olar. 25,1 10 üstü 5. Nə yazdım hemen? Hə, 10 üstü 5. Bu 10 üstü 5 ilə bu 0,1 də vurulanda 25,1 10 üstü 4 olar. Bu da 251 10 üstü 3 olacaqdır. 10 üstü 3 demək də kilo deməkdir. Yəni kilojoul olacaq. Bizə də zaten məsələnin şərtində kilojoulla hesablayın deyirdi. Yəni 251 kilojoul almış olduq sualımızın cavabına. Davam edirəm 50-ci sualla. Uyğunluğu müəyyən edin deyir. İnduksiya xətlərinə perpendikulyar istiqamətdə bir cins maqnit sahəsinə daxil olan zərrəciklərin mümkün hərəkət trayektoriyaları göstərilmişdir. Trayektoriyalar üzrə hansı zərrəcik və ya zərrəciklər hərəkət edə bilər? Baxın, bu məsələn müsbət yüklü olsaydı əgər, tutalım ki, bu müsbət yüklüdür, bu tərəfə doğru hərəkət edir, sürətinin istiqaməti belədir. O zaman sürətinin istiqaməti o tərəfə doğrudursa, buna təsir edən qüvvənin istiqaməti bu tərəfə doğru olar. Çünki sol əlimizin 4 barmağı sürət istiqamətini, baş barmağı isə qüvvənin istiqamətini göstərməlidir. Bax, bu şəkildə müsbət yüklü zərrəciyə aşağı doğru Lorentz qüvvəsi təsir göstərməlidir. Şimdi buna Lorentz qüvvəsi bu tərəfə doğru təsir göstərirsə, bir dənə mən çevrə cızsam əgər burada, bilirəm ki, çevrədə mərkəzə doğru, mərkəzi qaçma təzicili eyni zamanda qüvvə, toxunan istiqamətdə isə sürət yönəlir. Yəni, baxıram ki, o zaman bu cisim bu tərəfə doğru, yəni sürətin istiqamətinin
toxunan istiqamətdə olarsa, bu istiqamətdə hərəkət etdiyini, sonra bu tərəfə doğru, sonra da bu tərəfə doğru hərəkət etdiyini görərəm. Yəni bu saat əqrəbi hərəkəti istiqamətində fırlanar. O zaman buradakı üçüncü daxil olan görürəm ki, saat əqrəbi istiqamətində fırlanır. Onda bu üçüncünün müsbət olduğunu mən deyə bilərəm. Yəni burada 1 yazıram, burada 2 yazıram, burada da 3 yazıram. Bu üçüncünün müsbət olduğunu görürəm. Üçüncü zərrəcik müsbət yüklü zərrəcikmiş. Müsbət yüklü zərrəcik də burada protondur, bir də alfa zərrəcikdir. Yəni A və D olmalıdır burada. Sonra ikincisinə baxıram ki, meyl etməyib, düz-düzünə gedib. Deməli, ikincisinin yükü yoxdur. Bu neytrondur. C-ni yazdım burada. Bu birincisi isə mənfi olmalıdır. Çünki bunun hərəkətinin, bu üçüncünün biz müsbət tapdıqsa, birincinin mənfi deməliyik. Çünki əksinə fırlandığını görürük. Onda bu mənfi olan elektrondur. Bir də ki, antiprotondur deyə bilərik. Antiproton, yəni protonun əksi. Proton müsbətdirsə, antiproton mənfidir deyə bilərəm. 1B-yə 2C, 3-də də AD variantları olmuş olacaqdır. Beləliklə, bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.